Ata üçün, ana üçün darıxmağın rəngi var. Biraz, biraz bozdu, biraz da ağ, sanki qar. Gəlib dayanırlar göz önündə hər gecə. Soruşurlar, soyuq deyil, işlərin gedir necə? Ayılırsan, görürsən ki yuxudur. Radioda da eyni mahnı oxuyur. Həmişəki tək. Yenə gecə yarıdı. Tənbəl-tənbəl şəkillərə baxırsan. Siqaretimin tüstüsü də sarıdır. Son yuxu dərmanını da atırsan. Bayırda qar, otağım boz, külək biraz səngidi. Xatirələr otağın ahəngidir. Yuxuya dalıb yavaş-yavaş ürəyə gəlir təlaş. Görən atam necədir? Anam da yəqin yatıb. Axı orada da gecədir. Kim ona pişitdirir mənim sevdiyim aşı? Şəkildə çox qocalıb, 70-ə gedir yaşı. Atam da neçə vaxtı mənsiz içir pivəni. Bütün boz tənhalıqlar sanki məndə gizlənib. Ata biraz mürgülü, amma anam yatmayıb. Ürəyində soruşur, bala, çörək yemisən? Köpək oğlu soyuqdur, nöş nazik geyinmisən. Gecə keçir, otaq bomboz, bayır qar. Ata üçün, ana üçün darıxmağın elə axmaq rəngi var.